İstanbul Havalimanında kəskin hava şəraitindən sonra vəziyyət sabitləşir, uçuşlar bərpa olunur. Qeyd olunub ki, bugün aeroport 681 reysi qəbul etməyə və yola salmağa hazırlaşır. İki uçuş zolağımız açıqdır, üçüncünün isə gün ərzində uçuşlar üçün açılmasını gözləyirik. Hava şəraiti səbəbiylə hal-hazırda terminallarımızda uçuş gözləyən sərnişinlərimiz yoxdur. Mətbuat katibliyi havalimanına gəlmədən əvvəl sərnişinləri uçuşlarının statusunu yoxlamağa çağırıb.